Sabahınız xeyirli olsun dəyərli izləyicilərimiz. Reklam fasiləsindən sonra proqramımız davam edir və anonslardan da izlədiyiniz kimi biz icbari tibbi sığortanın pilot mərhələsinin gedişatı haqqında sizə məlumat verəcəyik. Maraqlıdır hal-hazırda elə bax bu sistemin pilot layihəsi həyata keçirilirkən daha çox hansı xəstəliklərlə bağlı müraciətlər daxil olur? Studiyamızın qonağı isə dəyərli izləyicilərimiz Nazirlər Kabineti yanında İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin şöbə müdürü Vüqar Qurbanovdur. Xoş gördük. Vüqar bəy, xoş gəlmisiniz. Vüqar bəy, İcbari Tibbi Sığorta əhaliyə təbii ki, bir çox üstünlüklər verir. Bir çox belə deyək, tibbi xidmətlərin əl çatanlığını artırır. Bir çox xəstəliklərin vaxtında aşkar olunmasına səbəb olur və əhalinin həmçinin bu sağlamlığının da nəzarətdə saxlanmağına da imkan verir və maraqlıdır. Əvvəlki belə deyək, vəziyyətlə müqayisədə indi bu sistem tətbiq olunarkən əhali necə sıx-sıx mı müraciət edir? Həm əməliyyatların, həm də müraciət edənlərin sayı bizə maraqlıdır və bir də həyatı vacib olan, dəyəri çox olan əməliyyatlar icra olunur. Bəli, artıq bildiyiniz kimi, cənab prezidentin fərmanı ilə Yevlax rayonu və Mingəçevir şəhərində artıq icbari tibbi sığortanın tətbiqindən başlanılıb və bu müddət ərzində müraciətlər kifayət qədər çoxdur, əhali tibbi xidmətləri yüksək səviyyədə əldə edir. Bu əsasən bizim tabiçiliyimizdə, agentliyimizin tabiçiliyində olan Mingəçevir şəhər xəstəxanasında və Yevlax rayonu xəstəxanasında həyata keçirilir. Bundan başqa, sizin dediyiniz kimi, həyatı vacib dəyəri yüksək olan xəstəliklər təminatımız var ki, onların da müalicəsini biz müqaviləmiz olan digər tibb məsələlərini də həyata keçiririk. Müraciət sayı, dediyim kimi, kifayət qədər çoxdur. Fevral ayı ərzində 101.268 şəxs vətəndaşımız tibbi xidmət almaq üçün müraciət edir. Mart ayı ərzində bu rəqəm 160.000-dən yuxarıdır. Və müraciətlərin 70%-ə qədəri ambulator, yəni poliklinik şəraitdə aparılan müalicələrdir. 30% isə stasionar müalicələrdir. Sizin dediyiniz dəyəri yüksək həyatı vacib əməliyyatlar paketinə daxil olan xidmətləri artıq 200-ə yaxın vətəndaşımız pulsuz şəkildə əldə edib. Bunlara həmin xidmətlərə açıq ürək əməliyyatları, yəni artıq koronar şuntum əməliyyatı, beyin anevrizmalarının müalicəsi əməliyyatı və ürək qapaqlarında, yenili olmuşlarda və yaxud da ki, uşaqlarda həyata keçirilən əməliyyatlar daxildir ki, heç bir ödəniş etmədən həmin ərazidə yaşayan vətəndaşlarımız bu xidmətləri tam pulsuz şəkildə əldə etmişdir. Hal-hazırda da aprel ayı üzrə də müraciətlər var və əhali bu xidmətlərdən tam şəkildə pulsuz istifadə edir. Vüqar müəllim, pilot layihə həm də sizə o imkanı yaradır ki, müəyyən analizlər aparasız, təcrübəni sınaqdan keçirəsiz və nələri əldə etmişsiniz, bunu daha doğrusu qarşıya qoya biləsiniz. Və bazı zərfinizdə, sərf etmirəmsə, 1829 tibbi xidmət yer alır. Bu haqda bir qədər məlumat verərdiniz. Sizin dediyiniz kimi, bizim pilot layihənin əsas məqsədlərindən biri həmin əhali qrupları üzrə analizləri aparmaq və statistik məlumatları toplamaqdan ibarətdir. Və bizim baza zərfində 1829 tibbi xidmət daxildir. Həmin tibbi xidmətlərə ambulator tibbi xidmət, stasionar müalicə zamanı dərman təminatı, ilkin səhiyyə xidməti, bahalı həyatı vacib əməliyyat paketi və s. kimi xidmətlərimiz daxildir. Və bu xidmətlərdə ödənişləri tibb müəssisələrinə agentliyimiz tərəfindən həyata keçirilir və xidmətləri əhali tam pulsuz əldə edir. Təcili tibbi yardım xidməti və ilkin səhiyyə xidməti tək həmin əhali üçün deyil, həm regionda yaşayan əhali üçün deyil, orada müvəqqəti yaşayan və yaxud da ki, məzuniyyət xarakterli və ezamiyyət xarakterli həmin rayonlara müraciət etmiş şəxslərə tam pulsuz xidmət göstərilir. Digər xidmətləri isə bütün bu regionda yaşayan əhali pulsuz şəkildə əldə edir və xidmətlərimizdən də bayaq söylədiyim kimi artıq 200.000-ə yaxın əhali tam pulsuz istifadə edib. Və bizim əsas məqsədlərimizdən biri bu baza zərfində olan xidmətlərin nə qədər reallığa uyğun olub-olmadığını, yəni artırılmasına və yaxud da ki, hansısa xidmətin bir qədər məhdudlaşmasına ehtiyac olub-olmadığını bu pilot layihənin tədbiqi dövründə aşkar etməkdir. Və bugünə qədər məlumatlar toplanır və yəqin ki, 6 aydan sonra, yarım ildən sonra artıq bu haqda da məlumatı əhali ilə bölüşəcəyik.
Vüqar bəy, bildiyimiz qədər bəzi bu xidmətlər ki var, həmin icbari tibbi sığorta daxildir. Onlardan bəziləri pilot ərazilərdə göstərilmir həmin xidmətlər. Bəs əhalinin daha keyfiyyətli müalicə alması üçün bu xidmətlərdən yararlanmaq üçün agentlik nə edir? Bəzi xidmətlər var ki, onları pilot ərazidə yerləşən tibb müəssisələrində, yəni Mingəçevir şəhər xəstəxanasında və Yevlax rayon xəstəxanasında əldə etməyimiz mümkün deyil. Bunun üçün də biz alternativ olaraq həm regionda yerləşən və yaxud da Bakı şəhərində yerləşən digər tibb müəssisələri ilə müqavilələr bağlamışıq ki, bu xidmətləri əhali pulsuz əldə edə bilsin. Və əsasən də bunlar açıq ürək əməliyyatlarına, angioplastika əməliyyatları, aortokoronar şuntlama, beyin əməliyyatları və digər bahalı əməliyyat növləridir ki, bunları bizim tabəsimizdə olan tibb müəssisələrində əldə etməyimiz mümkün olmadı. Həmin müəssisələr də artıq 4-ə yaxın müəssisədir ki, bunlarla müqaviləmiz var və əhali bu xidmətləri də bizim müqaviləmiz olan tibb müəssisələrində pulsuz şəkildə əldə edirlər. Vüqar müəllim, icbari tibbi sığorta bizi izləyən tamaşaçıların əminəm ki, çox maraqlandığı mövzulardan biridir və yəqin ki, bizi izləyənləri maraqlandıran bir sual da var ki, baza zərfinizə hansı dərman vasitələri daxildir? Baza zərfində, hal-hazırda mövcud olan baza zərfində stasionar müalicədə, yəni xəstəxanədə yataraq aparılan müayinə müalicələrdə verilən dərman təminatı, təcili tibbi yardım xidmətinə verilən dərman təminatı, ilkin səhiyyədə, yəni ailə həkimlərinin təyinatı ilə ilkin yardım üçün ehtiyac olan dərman təminatı baza zərfində əhatə olunub. Amma ambulatoru şəkildə, yəni həkimin reseptdə yazmağı ilə evdə müalicə alınması üçün tətbiq olunan dərmanlar isə bunlar baza zərfində öz əksini tapmayıb. Amma yenə də dediyim kimi, yəni artıq pilot ərazilərdə tətbiq olunduqdan sonra və yekun nəticələrə əsasən təminatlarımızda bəzi dəyişikliklər həyata keçiriləcək. Ola bilsin ki, statistik məlumatlar və yaxud da əhalinin ehtiyacı onu göstərdi ki, ambulator dərman təminatına ehtiyac çoxdur və ondan sonra da gələcək etaplarda bu baza zərfində bu yöndə dəyişikliklər həyata keçiriləcək. Vüqar müəllim, demək, bu icbari tibbi sığortanın tətbiq edildiyi layihənin tətbiq edildiyi, daha doğrusu çox üzr istəyirəm, ərazilərdə, pilot ərazilərdə həmçinin həkimlərin, orta və kiçik tip işçilərinin əmək haqqıları da artırılıb. Bu haqda bir ətraflı məlumat verərdiniz. Biz həmişə də əvvəllər də icbari tibbi sığortanın tətbiqinə başlamamışdan əvvəldə biz həmişə bizim məqsədlərimizi sadalayanda deyirdik ki, İcbari tibbi sığortanın tətbiqi əhaliyyə tibbi xidmətlərin əlçatanlığını təmin etməkdir. İkinci əsas məqsədimiz isə bu əhaliyyə xidmət göstərən kateqoriyanı, yəni tibbi işçilərinin əməyinin qarşılığını yüksək şəkildə təmin etməkdir. Və birinci aydan artıq tətbiq olunmağa başladıqdan sonra artıq həkimlərin maaşlarında dəyişiklik oldu. Bu həkimlərdə terapevtik ixtisaslardan ən son cərrahi ixtisaslara qədər olan maaşlarda artım tətbiq olundu. Yəni, həkimlərin köhnə maaşı qalmaq şərti ilə, əmək haqqı qalmaq şərti ilə icbari tibbi sığorta haqqı, yəni əlavə xidmət olaraq, əlavə əmək haqqı olaraq tətbiq olunmağa başladı. Bunun da minimum rəqəmi 240 manatdan başlayır, 740 manata qədər artımlar tətbiq olundu. Bu, həkimlərin kateqoriyalarına əsasən, yəni terapevtik ixtisaslara fərqli bir maaş tətbiq olundu, cərrahi ixtisaslara fərqli maaşlar tətbiq olundu, təcili tibbi yardımda çalışan həkimlərimizə və reanimasiya anesteziologiya şöbələrində çalışan həkimlərimizə maaşların artım səviyyəsi tətbiq olundu. İkinci aydan isə artıq orta tibbi işçilərinin və kiçik tibbi işçilərinin maaşında dəyişikliklər həyata keçirildi. Və bu da maaşlarda biz biraz əvvəlki strukturdan biraz fərqli bir struktur qurduq. Yəni, bu dünya standartına uyğun olan tibb müəssisələrinin strukturunu tətbiq etdik. Və burada artıq tibb işçilərində artıq motivasiyasına dəyişiklik oldu, əmək haqqları yüksəldi, iş keyfiyyəti daha yüksək nəticələrə gəlib çıxa bildi. Və bunun nəticəsində də orta tibb işçilərimiz, kiçik tibb işçilərimiz və həkimlərimizin maaşı tək əmək haqqı qənaətbəxş səviyyəyə gəldi çatdı. Və bundan sonraki etapda isə artıq bonuslara, həkimlərə bonusların verilməsi, bu bonusların da həcmi 15%-dən başlayıb 40%-ə qədər yüksəlir. Yəni, xidmətin ağırlıq dərəcəsinə görə bu dəyişikliklər baş verdi. Və hal-hazırda bildiyim qədərlə həkimlərimiz bu bonusları alıblar və məmnundurlar. Və inşallah ki, bu kimi dəyişikliklər gələcək etaplarda da tətbiq olunacaq. Bu tətbiq etdiyimiz bu
motivasiya tədbirləri, yəni əmək haqqının artımı, bonusların tədbiqi, bu da pilot ərazilərdə tətbiq olunur və bizim tabiçiliyimizdə olan tibb müəssisələrində tətbiq olunur. Və gələcək etapdə da bəzi müəyyən etapdan sonra hansı tibbi xidmətdə ki, bonuslar aşağı səviyyədə idi və yaxud da ki, dəyişikliyə ehtiyac var, bu kimi dəyişikliklər də həyata keçiriləcək. Əmək haqqılar artırıldı və pilot layihə zamanı yəqin ki, tibbi personajın bu prosesə nə qədər, hansı dərəcədə hazır olduğunda yəqin ki, artıq özünüz bildiniz. Nələr təkmilləşdirilməlidir? Hansı çətinliklərlə qarşılaşdınız pilot layihənin icrası zamanı? Bu haqda danışaq biraz. Pilot layihənin icrasında ilkin dövrdə biraz çətinliklərimiz oldu, amma bu çətinlikləri komanda olaraq dəf etdik və ilkin etapda da tibbi işçilərinin marifləndirilməsinə ehtiyacın olduğunu artıq tibb işçilərinin həm kompüter biliklərinin artırılmasına, həm xidmət səviyyəsinin artırılması üçün tələb olunan treninglərə ehtiyacı olduğunu aşkar etdi. Və bu yöndə də bir sıra tədbirlərimiz həyata keçirildi və bizim xarici ölkələrdən əsasən də Türkiyə Respublikasından dəvət etdiyimiz mütəxəssislər həm həkimlərin, həm də orta və kiçik tibb işçilərinin təlimləri ilə məşğul olurlar və hal-hazırda da regionda bu xidmət, bu təlimlər həyata keçirilir. Sonra IT proqramı üzrə təlimlərimiz həm həkimlərə, həm orta tibb işçilərinə tətbiq olunur, təlimlər keçirilir və nəticədə artıq görünür və artıq həkimlərimiz də, orta tibb işçilərimiz də artıq kompüter biliklərini müəyyən səviyyəyə qədər artırıblar və artıq proqramda işləmə təcrübəsi əldə ediblər. Və bundan sonra biz ilkin etapda işə başladığımızda xəstəxanalarda qeydiyyat, yəni reception mədəniyyətini formalaşdırdıq ki, yəni xəstə artıq birbaşa həkimin qəbuluna deyil, birinci xəstəxananın girişində olan qeydiyyatlara yaxınlaşır və gülər üzlü personalımız onları qarşılayır və xidmətin hansı yöndə olacağına məlumat verir və ondan sonra xəstə artıq həkimə və yaxud da ki, müayinəyə yönləndirilir. Bu kimi təlimlər ilkin etapda da başlanmışdı, hal-hazırda da davam edir və gələcək etaplarda da artıq bizim gələcək etaplarda bunu necə təkmilləşdirmə ehtiyacı olduğu haqqında da işlərimiz davam edir və inşallah ki, pilot layihə bitənə qədər bir yüksək nəticəni əldə edəcək. Vüqar müəllim, minnətdarıq sizə. Çox sağ olun, dəvətinizə görə. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib, bugün studiyamızın qonağı oldunuz. Əziz tamaşaçılar, icbari tibbi sığortanın pilot layihəsinin gedişatında görülən işlər barədə ən son məlumatları sizə təqdim etdiyi qonağımız isə Nazirlər Kabineti yanında icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin şöbə müdiri Vüqar Qurbanov idi. Vəfa. Bəli, dəyərli izləyicilərimiz, davam edirik. Bir məlumatı nəzərinizə çatdırmaq istəyirik. LG və Panasonic-dan kondisioner alıcıları üçün mövsüm qabağı güzəş kampaniyasına start verilib. İndi geniş çeşidli, istənilən interiyara uyğun enerji qənaçil və isti-soğuq rejimlərində çalışan LG kondisionerlərinə 20% edək, Panasonic kondisionerlərinə isə 10% edək endirim qazanacaqsınız. Üstəlik, 3 il zəmanətlə çatdırılma və quraşdırılma pulsuzdur. Tələsin, kampaniyanın müddəti məhduddur. Ünvan, Əhməd Rəcəbli, 18A. Nərmanov metrosunun yaxınlığı əlaqə nömrəsi 465-10-10.